Əziz tamaşaçılar, yenə də bərabərliyimiz davam edir və bayaqdan söyləyirik ki, maraqlı qonağımız var və qonağımız artıq studiyadadır. Qonağımız Etibar Budaqlıdır, hansı ki, Guinness-in rekordlar kitabına düşmüş maqnit insandır, özü də dəfələrcə. Xoş gəlmişsiniz Etibar bəy. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sizi salamlayırıq və qarşıdan gələn Novruz bayramınızı təbrik edirik. Və qeyd edeyim ki, siz yəni bir çox rekordlara imza atmışsınız və sizin maşallah medallarınız var. Biz əslində danışa bilərik. Sizinlə həm söhbət olmuşam, amma istəyərdik ki, bu rekordlardan, ümumiyyətlə sizdə olan bu istedaddan özünüz məlumat verəsiniz. Buyurun. Çox sağ olun, sabahınız xeyir olsun. Əziz Şəki cəmatı və Azərbaycan xalqı, kimlər ki, Şəki kanalına baxır. Demək istəyirəm ki, mən televiziyaların içində ən böyük hörmət və bəslədiyim kanallardan biridir Şəki kanalı. Və buna çox görə də çox şad oluram bura gəlməyimə. Çox gözəl. Çünki mənim qazandığım birinci uğuruma ən çox sevinən Şəki televiziyası oldu. Və sirlər verilişində birinci dəfə geniş mənim deməli rekordum barəsində, mənim müalicə, bionej vasitəsilə müalicə elətdiyim barədə Gülşan xanım çox gözəl